Min Bərəkət, Halal Nemətin baş sponsorluğu ilə Qardaşlar serialı başladı. Moskvadan böyük qardaşım yanında bir sarışın kukla yoldaşı ümidləri elə o qardaşadı bəlkə gəlib bunlara bir gün ağladı əşi birdən arvad sizi boşadı Zatoros yetdə qoşa qoşadı hər sözü söhbəti Dillərdə gedən qardaşlar Qurbanı, yadigarı Bir-birini dibən qardaşlar Hər sözü, söhbəti Dillərdə gedən qardaşlar Qurbanı, yadigarı Bir-birini dibən qardaşlar Salam, mələkim, hidayət mənim. Necəsin? Həqiqətən, şararı düzməyimiz bir başqadır. Dağıtmağımız laf başqa bir haləm. Necəsin? Çağıracağınızı yuxuda görmüşdüm. Dirim ciddiyyəti ilə. Buyurun. Gəldim, kürəkən. Bəli, üç dəqiqə olar. İkiyi görürsən. Hidayət mən, özünüz bilirsiniz ki, mənim ərsəfim varsa, səhvim varsa, məni qaynata kimi yox, qaynata kimi yox, üzüm, qaynata sözündə mən işlətdim. Bu da mənim kimi səhvim olsun, məni şiqat cəzalandırır. Səhvim varsa, məni bir ata kimi cəzalandırır. O ki, görürsən də. Mən görürüm, so, hazıram. Götür, görürüm, oynaya bilirsən. Siz mənə əmr eləyin, mən bilyard üzrə dünya çempionuyum. Amma sizin ki, deyilə bir əyrilik var, siz düzəldin bundan. Görək bir nə oldu? Gədə onun nömrə şəhəri çıxardı. Gözüm üstə. Vurduğumuz göy ağdır, göm göy göyərib. O qədər xeyrxalqsız ki, bütün şəhərlər bu dəqiqə həyəcan keçirdir cirim ciddiyyəti ilə. Hamı istəyir ki, məhz o şəhəri vurasız. Hidayət mənim, buyurun. O nədir? Qızım deyir, evdə ruhzat dolaşır, cinzat gəzir. Adi düşdü. Çox maraqlı vurursa, o ora vurursa, şar buradan çıxır. Yadigar hələ gəlməyib. Mən nə tərz cifilə düşdüm, Axşam əlimdə bir dəstə gül.
Yadiyarın qaynanası ilə gedəndə yol gör əlində fotoaparat qəfildən nə tər çıxdı qabağıma. Qoydum üstünə, nə tər gedirəm güllək. Canımı qaçdım qutardım, amma o yadiyarın çətin şəkillərdən canımı nə tər qutarayım onu bilmirəm. Ay, bu gül kim uşaqdır, ay, mama uşaqıydı. Bunu kim belə körradı? Bəşər? Bəşər, o yadigarın başın beynini dolduran sənsən. Bax, altından sən çıxsan, ha. Bax, bunu sənə deyirəm. Səni salıb ayağımın altına tapdalayacaq. İşi o gör, hə. Nə tərsibinə düşdüm mənə. Bax, tənənə, bay. Of. Cavanşir dayı, qaynanamın evinə girdiyini boynuna almırdın, sübut istəyirdin. Bu şəkillərə nə deyirsən? Bax bu şəkillərə. Seçim hələ. Super, super. Mən deyərdim, futbolda Messi də İbrahət müəllim, bilyardda da siz. Bütün cirimi ilə, ciddiyyəti ilə deyərdim məsəl içində. Sən nə tər kişisən, oh, ruhdur, cindir, nədir, evində ağalıq edir. Mən biləyəm ki, siz onu sizə deməsəydilər də siz ondan xəbərdar olacaqdınız. Amma bir də üzr istəyirəm. Siz o evə məni kişi siz təyin eləmişsiniz də, düzdür? Ruhdur, cindir, o fikirləşdiyiniz ki, nə ki var? O kimdir ki, bizim evimizdə ağalıq eləyir? Bizim evimizin ağası var, o da Hidayət müəllimdir. Bəli, və siz olmayan yerdə də ki, mən. Bəs qızım Nazlı? Üzr istəyirəm, bəs mən siz deyəndə sizi nəzərdə tuturam da, ailəvi şəkildə, cəm şəkildisi olaraq, cəm şəkildə var. Möhtəşəm idi. Var, biz, siz, onlar, bunlar hamısı cəm şəkilçiləridir də, bildiniz, cəm əvəzlikləri, isim, sifət, say, feil. Yəni, bunu deməklə elə bilərsiniz ki, mən nə bilim, sizə nəsə ağıl verirəm, mən qələt eləyirəm, qələt eləyərəm, ürəyi istədiyi vaxt. Yəni, mən özüm üçün öz bildiklərimi təkrarlayıram, bildiniz, bir də var tək halıda, məsələn, mən, bir də çox-çox üzr istəyirəm, sən, bu yüz olun tək. Mən yəni deməyim bu ki, sizi cəm şəkilində bir ailə olaraq düşünürəm. Mən də onun içindəyik. Filoloq, boş-boşuna danışma. Boşdur. İstəyirəm, axşam gəlim, oh, ruhdur nədir, onu salım tora. Bax, bu şar kimi. Bəh, bəh, super idi. Ya deyər, şəkilə baxsam olar da. Bax. İndi sən mənə denən görəm Cavanşir dayı. Qaynanamın evində sən nə gəzirsən? Dəb-dəb deyicim, deyicim. Tələsmə. Ya deyər. Ha. Sən özün bu şəkillərə diqqətlə baxmısan? Baxmışam. Bu mən döyürəm axı. Nətər yəni sən döyürsən? Hədi göstər, də hansında, bax. Göstər görüm, hansında mənim sifətim görsənir. Bax, aeroportda gedəndə adamın sifətini belə deyirlər ki, üzümə bax. Üzümə baxırlar, görürlər ki, bu sənsən, ondan sonra deyirlər, buyur, keç. Bu mən deyirəm, axı, yadıyar. Hədi, kör, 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 sənir ki, bu sənsən də. Yadıyar, adama şər böhtan atarlar, ta bu dərəcədə yox, yadıyar. Deyirəm, bu sənsən. Yadiyar, sən gül kimi mama uşağıydın. Səni kim bala saldı? Sən Bəşər, evin yıxılsın, dilin qurusun, bunun baş beynin körradığın yerdə. Səni, bilim ki, sən səni salacaq. Nə olur, vay cəman. Dəlinin bunusun,
tutdun. Bak oğlum, ne zaman demişim ki bunu lan aram bırak koymayayım. Ne Başar, onu neye koymuşsan oraya? Bak sana göre benim yüzüm niye dallanmalıdır? Bu yine bu nedir? Silahçılar kimin yanında ağır bir yerde bu. Var ya. Ha, ne olur be, ses ne için, ne olur be? Ha, bayaktan boynuna koyamıyorum ki. Bu şekildekili Cavanşir dayıdır. Bak ki o. Şuradan. Eyni kulaktır da Cavanşir. Yok. Ha? Yok. Bak, yok. Bak, budur. Bak. Kulak kulağı oluşuyordu. Ne? Burayı ben diyorum. Yok, mennik diyorum. Yok. Ne diyorsun? Yine diyorum, mennik diyorum. Mən siz nahaq yerə əziyyət çəkirsiniz. Yəni siz boyda adam durub, o bir dənə adi balaca bir ruhdan cindən ötürü niyə narahatçılıq keçirirsiniz? Məsəl ki, cizim ciddiyyəti ilə. Mən sizə söz verirəm, şəxsən mən özüm, bax bu gün gedirəm, daha ciddi məşğul olacağım. Gedirəm, bax bir dənə böyük mötərizatçılıq polisdir, yanğından mühafizə xidmətidir, təcili tibbi yardım, hətta brakonyerlərlə mübarizə idarəsi mötərizəni bağlayırıq. Hamısını cəlb eləyəcəm, özüm. Onu həbs elətdirib sizə ətraflı məlumat verəcəm. Siz əziyyət çəkməyin. Buna bax. Mörtərzəni açıb bağlamam mənə üçün. Mənə də səndən icazə alan yoxdur. Dedim, gəlirəm birdən pencamada zatda qabağına çıxarsam. Nə? Mən sizin qabağınıza pencamada çıxa bilərəm. Mən nə cürət eləyə bilərəm, mən qələt eləyərəm. Evə çatan kimi pencamaları yandırıb, şəklini də çəkib atacam sizə. Elə bil, öz evinizdir. Buyurun, nə vaxt istəyirsiniz, gəlin. Onsuz öz evimdir də. Vermişəm sizə. Hədə, hə. Dibbədüz. Hazırlaş, çıxırıq Milana. Nidat məlim, bəs üzr istəyirəm, deyirsiniz, bizə gəlirsiniz. İtaliyaya girirsiniz Milana. Milana qızın adıdır. Hə, lab yaxşı. Əvvəl şirkətə, sonra qızım ilə. Maşını hazırlayın. Hidayət müəllim çıxır. Sağ salamat Hidayət müəllim. Axşam gözləyəcəm sizi. Ürəyimiz nə səkdir, pişirin. Hidayət müəllim ruhu çıxartmaq üçün bizə gəlsə, hər şeyin üstü açılacaq. Ondan şey gizlətmək var, ha? Ay, mübarəkim mənim, gəlmisən? Katinka, gör sənin əsər Azərbaycanda yaxşı yağlar var. Ay, mübarəkim. Da, Mışqa Maya, bəs mən ona görə sənə bu yağlardan aldırdım da, masla dubre super yağlardır. Özlə, Katinka, fikir versən nətərdir. Bunların 82% yarım olanı da var. 72% yarım olanı da var, 61% olanı da var. Da, Mışqa Maya, bizə bundan sonra qonaq gələndə mən masla dobre yağlarından yemək hazırlayacağım. 250 qramlıq, 500 qramlıq, 1 kiloluq, 2 kilo yarımlıq və 5 kiloluq yağlar var. Katinka, sən qonaq zat gözləməyə o şey. Davay, yağı aç, yeməyə hazırlayıb, mışıq yağından yemək istəyirəm mən. Təzələ, təzələ, Katinka. Nədən başlayalım? Mən indi bu yağlardan yemək pişirəm, amma davay tez pişirək, tez də yiyək ki, nə qədər o muzikant oğlan və onun arvadı qarğa gəlməyiblər. Tez pişirək, yiyək. Düz deyirsən, amma qarğa yox, durna, durna. Nazlı xanım, yemək, yemək nə var, yemək nə var? Qaynatam zəng vurmuşdu, gəlir bizə yemək yeməyə. Heç nə yoxdur. Necə yəni, heç nə yoxdur? Dedim bayaq qeda, dedim demədim. Şey pişirəm mərək? Heç nə almamsan, nəyinə pişirəcəksən? Yoxdur ya, heç nə yoxdur. Yeməyə heç nə yoxdur. Üç bacı dolması zat eləyə bilərəm. İstəyirsən, 5 bacı pişirin, nəyinə pişirəcəksən? Deyirəm, yoxdur heç nə, ərzaq yoxdur. Sən yaxşı budur, İstanbul lahmacunu zəng elə. Onlar məndən də gözəl pişirir, ya, nə oluruz? Çox qəşək dolmaları var, çıxırtmaları var, qovurmaları var. Yadında da kebab almışdıq ikimiz. İmkan vermədim mən yiyim. Bax, o kebablardan sifariş ver. Super, başlayır da, başlayır. Bizim nəslin ömür boyu baş işləmədə. Bizim nəsl. Hər şey, hər şey sifariş edib gəlir. Bizim nəsl. 15 dəqiqə. İstanbul lahmacunun yeməkləri necədir?
Əla, necə olacaq? Gönə gözəl ətrinə. Təvəqqə eləyirəm. Ətrinə bax, ətrinə. Heç ev yeməklərindən fərqlənmirik. Süperdir, süper. Açıq ətraf edin, məndən yaxşı pişirin. Gözəcək qaynatam gəlsin, qaynatam. Ondan bir yerdə yiyək. Atam gəlsin. Sənin atam, mənim atam. Mənim üçün fərqi yoxdur. Mən bu nəsli silmişəm. Olmaz. Atam gəlsin. Nə olurum? Atam gəldi, atam dəymə. Sürəyə dəymə, xayiş eləm. Ağır ol da, ağır. Atam, atam. Min bərəkət, halal neymətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edir. Acanşirin, sən də mənlə deyirlər, mən öz gözümü inanım, sayınanım acanşir. Bu gör, sənsən də bu. Sənsən də? Mən deyirəm, axı... Nə təsən də? Boxdur, hansında mənim sifətim görsənir ki, bu mənəm. Mən deyirəm. Sifət görsənir deyəndə ki, acanşir, sifətini tutursan deyin görsənmir də. Tam belə versəydin kadro, düşürdün ona. Bu, bir görmsə, bax, saçı zanda, ax sənsən də bu. Saçı, ax, ax. Bıq, qara, qara. Bu sənsən qara. Qulaq da deyiniyim kimi. Eyni qulaq, burun. Eyni qulaq, göz, həmişə. Eyni burun, eyni qulaq. Elə hamının qulağı burun eynidir də bu. Sən də qərib adamın, qulaqsız, burunsuz adam var. Ah, saç, əndi, elə hamının. Baxırsan, görürsən ki, o qədər elə adam var ki, bıq, qara, saçı da ax. İndi gedək yapışaq yaxasından ki, sən idin. Əbə, ay, sən bunu gördün, bu çəkəndim. Gördüm ki, çəkdim. Sən dedin kimi elədim. Fotoaparatı götdüm. Əbə, nədən gördüm, dərdim desin də, ay, canım. Şübhəli sənsən bu. Yox. Yomun qaynanı sıcırə girən sənsən. Yox. Ha, dur, sudur, bu danışdır, buyur, eşdirik, bəli. Dedin kimi elədim. Bəli. Fotoaparatı götdüm. Bəli. Şəkilini çəkdim. Bəli. Bu da öz şəkillər. İndi boynuna qoya bıram da. Yad-yar onlar qoy maşinəsə. Bu gün kimi mama uşağı idi, hə? Bilmiyorum, ne mama uşağı üçün, ne deyirsin? Bak, şu beyni ağab, bak, süt kimi böyle kağız idi. Ha. Bu fotoaparatı verip bunun önüne, bunun başın beynine yazıp doldurursan akıl. Ha, bir de gidiyorum, ay yadıca, bu camaşı dedi ki sen mama uşağısın, sen mama uşağısın. Ha, de füsur da ne, ay camaşı. Şimdi bu yadıca, senden şüphelen, bundan şüphelersen kardeş, öyle de ne dur. Şüphelenirim, ben. Ay sordu, ben de seni temize çıkartmak için bildiğim. Mən o şəkil çəkən verdim, getmin şəkilini çək, görürüm o zaman şeydir yoxsa yox. Bildin? Bari, çox şey eləmiyim. Nə şey? Qutardı getdi də. Mən səni təmizə çıxartmalıyam, zaman şey. Sən mənim qaylatanım, bir sənin mənim xatırın nə qədər çoxsun. Görün nə dedin? Mən gedirəm durunan yanına, doğma qızı baxan kimi beləcək ki, şəkildək ki, budur yoxsa yox. Bildin? Füsü. Danışdıq, ara şəkili. Götürün Əziz İnstagram izləyicilərim, əlimdə tutduğum bu göyçək topa görə Nərmanov rayonundan Keşilə bazarının yanından döngə var, oradan sağa dönürsünüz, orada 24 saat balaca bir dənə dönər evi var. O evin yanındakı Arzuman İdman mağazasında təşəkkür eləyirəm. Orada iki top alana bir dənə Prigolka hədiyə, alın hoppanın. Əla, yaman izlədim. Əla, aha, getdik. Bir, iki. Üç. Bu stoppansa partlayaraq. Çoxlanmayın bu stoppanır. Bir. İki. Əllər qabağa. Üç. Dörd. Bir. Bağır sana durdun. Ay Bayram. Bir baxımlı qadın kimi Əvro Şallıya baxıram, onun elədiyi hərəkətlər eləyib də baxımlı xanım siyasına düşəcəm. Kim? Əvro Şallının da o bir idman əlməsidir. Ora baxıram, mən idman hərəkətlər eləyirəm. Əlindəki bu döşə üzünə yaraşır sənə bu idman hərəkətləri. Sən bir dəfə deyim ki, bu döşə üzünü çıxart əlindən. Yürüyünçü gəlir ondan. Bayram! Uy! Uy! Uy, Bayram, sən hava apardın məni, Əvru Şallının giyindiyi o yapışqan spartifindən aldım mən, giyil yapışmadı bədərimə, mən idman eləmədim.
Aparmadan orada gün sənin yarmarkaya. Hə? Apardım sənin yarmarkaya. Hə? Geyindin mi bütün spartivinləri? Geyindim. Oradakı o qızlardın spartivinləri bir-bir sənə geyindirirdi, çıxardırdı. Geyindirdi, yatmadı. Hə, yatmadı, hə. Zülümlə də artıq çıxardırdı. Hə, pəçimləmişdim də, hə. Heç, heç nədən getdi, gəldi, üç dənə çırılmış spartivinin pulu verdim, gəldi. Hə, yaşlı, hə, bəy. Mənim ölçüm olsa da ərimə girərdi də. Sən ölçüm var, bilinir, ölçünü deyilə görüm. Yaşlı, hə, bəyram. Qoy, qoy, Başa düşürsən. Elimdən çıxdın ha, elimdən çıxdın, yaxşıdın ha. Topu bəyir atla. Ata. Sən topla məşq edin, bu topu sənin idin mi? Keşkör. Duyum, duyum, yok. Hayır, lan! Ben orada, yok ya! Burada, hadi yav, yavdır. Hadi Nabazı. Ha! Ala bu şekilde bir fikrimi bildir. Ay, yok şu. Hiç ne demeden öyle de fikrini bildir. Fikrimi bildir diyen de ki, bu. Ayba, sen gelin yüzünü tutup sana. Oo. Tamam şey. Gördün mü hiç ne demedik ki? Dur ne dedin kimin? Ne dedin Durna? Dedim, əli üzdən et, tutsan üzün görsənmir. Ay, su, dedi, əli üzdən et, tutmuzan. Deməli, bu sənsən. İndi cavab ver. Mənəm, siz də qərib adamsın ya, bu. Nə çox belə qastum geyinə bığlı ki. Salam, Nevruz qardaş. Gəlirsən, xoş. Zadrasi, zadrasi, gör. Nazlı haradadır, tez çağır onu bura. Tez elə, tez başım bura. Yox, çağırım, əsəbiləşmə. Nazlı, bir dəyə tez gəl. Gör, haradadır. Həl oldu, Katyan burada olmağa həl oldu. Yəqin ki, çox güman ki, Katyan yanda mənə cavab qaytarmaz, hə, Nazlı. El olar, el olar, el olar, Novruz. Yaxşı o vaxt yalvara, yalvara boynuna qoydum ki, xayiş eləm, onun bunun yanda mənə cavab qaytarma. Bu hidayət gəlib. Ruhu tutmaq üçün bizə gəlsə, aləm dəyəcək bir-birinə ye. Ayba, bu dey, xınalı bıx sənin. Hə, buyur. Damadıma qəstum sənin. Söz, əmə, bu söz səndə. Danazsan özü, yox, dey, danazsan. Uy, buy, uy, buy. Kəndə qəribə söz danış səni. Buy, nə çox belə bığlı qəstum geyinən kişi. Buy. Zanşı. He. Sən bığına xına qoyursan, hə? Hə. Hə, yox, hə, bax. Yox. Elə yerindən belə xınalı çıxır. Sizin fikriniz zorla bunu mənim boynuma qoymaqdır. Amma keçməz. Keçməz. Bax, belə üz-üzə göz-gözə, beləcə şəkilimi çəkin, mən də baxım, deyim, hə, hə, bax, bu mənə. Da mənim sağa sözüm yoxdur. Da mənim sağa sözüm. Ala, yadacaq. Ala. Sən bunu gəlinəfə çəkəndə dənə qəşək belə qruplu şəkilini çək. Onu da gedib üsübüt eləyirsən, belə alın burada, alın burada. Baba, elə olar. Amma bilirəm də, o da fotomontaj olacaq, hə? Ayba, bu şəkil məsələm nə şəkil məsələsidir? Sən şəkil çəkilirsən, niyə üzüqü gizlədin sənə bu şəkillərdə? Sənin məşuğa qalıb axı. Sən get öz ərinin şəkillərini axtar, məndən işin olmasın. Ayba, sən bığa... Hadi gəl, röndunun, durun, adıdın. Hadi gəl, dönün şəkillərini edin mi? Şəkillərini. Tullacı nəyini, nəyəm, zəlam? Hadi, hadi, get. Şişt, qoymaqlar idi, mənim eləyəm. Uy! Gərin yansı, qız. Nə danışırsan, isə? Nevruz, Nevruz, əsəbi çağırır səni. Novruz, əsəbləşib. Əsəbləşib. Məni çağırır. Da, səni çağırıb. Deyirəm, bəlkə sən getməyəsən. O, yəni, znay niyə. O, götürər, əl sənə qaldırar. Kim? Nevruz. Kim az? Novruz? Da. Mənə əl qaldırar. Qaldırar. Bir dəfə yadımdadır, Novruz mənlə əl qolla danışırdı. Elə o anda atam girdi içəri. Elə bildi ki, mənə əl qaldırır. Novruzun əllərini ayaqlarına skoçla elə bağlamışdı ki, 6 ay Novruz var, ha, bax bu Novruz. Kenguru kimi hoppana-hoppana qalmışdı. Deyən görüb nə istəyir, yox. Davay, bir dəqiqə. Gözlə, bir dəqiqə. Görün, nə istəyir. Gəlin görür, gəlin görür, davaş. Bayram, belə kez, eşit gör nə deyirəm. Sən bunun başını yeyirsən, başını doldurursan. Kim yadgarı?
Yox, həmsə, əri klifdən danışıram, klifdən, klifdən. Get, maşın da duraq, klifdən. Sən get, gəlirik. Bu da gecələr yatmır. Gecə yatmayanda gəlir səhər işdə, başın qoyur qarmanın üstünə, çalmaq əvəzinə yatır. Ədəb, neynəsin, yatmalıdır da, sən axırda elə edəcəksən ki, bayram, o Bitlis qrupu var idi ha, bizim qrupda onun gününə düşəcək, dağılacaq, düşəcək hərəmiz bir tərəfə. Bitlis qrupu nədir? Qrupdur, məşhur qrup var idi. Mən bir dənə imbraz istəyirəm, üçün. Ədəb, baxın, maraqlanın. Üçün, bax, üçün, yax, gör edin, üçün, söhbət bağlandı, üçün, üçün, ancaq yaradcılıqla, üçün, yaradcılıqla, üçün, davay, getdin, dağılışaq. Gəl, davə. Da onun başını belə. Yox, yox, mən sonra şu var. Sən deyəsən ki, olur. Yox, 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 yox. Qəti. Qəti, ha. And içirsən qızın canına. Hədi, yeri, dənə yeri. Söyə, davə, yüklə, yüklə, sən yüklə. Sən bu tərəfdən şeylə bəri gör. Hə, kələ bəri gör. Şunu dedim. Sən mənim dediyim sözlərə fikir verin, ha. Sən şeylə, güd. Bildin, güdüm, əndə də var, bildin. Çünki, bu... Şey deyirəm, kripi deyirəm, o kripidən bunlar oğlu var axıbalaca. Bildin, hə, onu deyirəm də, cüə. Bildin, çünki qaynənədir, bildin. Yəni, qaynənədən bəl yapış, bildin, arvad əldən gedər. Davam, şəriyə, gedər! Ha, gəl, da bəşər, bəsdir, bəsdir, da gedir! Arıyorum, bəşər onu ben! Arıyorum! Bəşər, bəşər, da bəsdir. Ha, sən dış pastasının maşın teçərin qaraldı sən. Ay, Cavancı, bu nətər olur? Sizin də taradı, bu diş pastası ilə görmüşük ki, hə. Diş ağardarlar, nə vaxt təkər qaraldırlar, ay cəməcəm. Yavaş, əbirdən o kariyyətdən düşər, hə, götürün dağılışı ilə, dağılışı minin getdin. Bu da maşının dişlərini ağardı, sənə. Hə, davay, gəl, gəl, gəl. Bəşər, gəl, keç sən, bu dəfə arxada oturursan. İçdin, bax, belə olur, yar, yar. Keç, keç, o instrumentuğu da götür, qoy arxıya. Ay, sağ ol. Yad yar, maşını sən tək basarsan. Həb, zamanki da, mən yuxuluyam, mən tək bunu nətər itəliyim. Bax, o yuxulu olduğuna görə deyirəm də, axşam yatmaq lazımdır. Eşitdiyim, axşam saat 9 oldu. Südümü iç, get, yat. Yat, yadı yar, yat. Ki gündüz yatmayasan, indi. Cəzalanırsan, maşını basatsan gedəcək. Hə, nə oldu deyil? Hazır olun, gedirik. Sən xeyr ola məndən icaz almadan, atıva demirsən ki, bizim evdə ruhu var, həyəm əsəlçün. Novruz, başa düşmədim. Birdən ikiyə nəyəsə görə səndən icaz almışam. Yanımızda bir adı xatırladıram, yad adam var. Mən istəmirəm, sənlə başqa cür danışım, indiyə kimi almamsan, indən belə canın çıxar alarsan. Novruz, səs tonuma fikir ver. El eləmə səni Katyan yanında rüsva eləyim. Hətti başma! Sən mənə üçün qışqırsan. Sən həyat yoldaşımızı da qışqırsan, hı? Yaman həddi başısın, hə, Nazlı? Eşdirsən məni, biz evdən öndə səndən yaşat kəsmişdik. Sən başqa adamın yanında mənə cavabı qaytarmamalıydın. Yadından çıxdı? Budur başqa adam. Onda icazə verin, mən də çıxım, gedim. Harun yedirsən, otur, otur, elə söhbətimiz qutarmayın. Sədisiz, otur, otur. Hə. Dedin, get oba markedə bazarıq elə, getdim, bazarıq elədim, gəldim. Hə, necədir, xoşuma gəldi? Xoşuna gəldin, ona ürəyim getdi. Məhsullar həm ucuzdur, həm də keyfiyyətlidir. Baba, hamısının üstündə bir-bir baxmışam. Aha. Tam təptəzə. Bəs, nə? Ən xoşuma gələn məsələ nə oldu? Nə? Bu məhsulların hamısının keyfiyyətdə nəzarətçi var. Əlbəttə, oba markeddən alver eləyən bir müştəri kimi deyə bilərəm ki, keyfiyyətli məhsulların ucuz qiyməti oba marketlədir. Ucuz, keyfiyyətli, sərfəli. Bax, oradan elədiyim qənaətdəndir. Gidib başqa işlərimi görürəm də. Hədə, hədə.
özü də Bakının hər bir yerində Obamarket var. Yaxşı, sən niyə dayandın? Hə. Apar bir şey hazırla, pişir, gətir, ye də. Bilir də, ay par. Qızım, necədir keyfiyyəti? Əla da, ay par, əla. Və bayrama saxlamamsan. Ay par, bayrama demişəm ki, pəhrizdəyəm, yemək pişirməyəcəm. Gəl, hamısı ye, qoşub bələnməzdim. Onda yiyəyim. Min bərəkət, halal neymətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edir. Nə alət almışıq. Görünürsən amca, bu performans bu nədir? Bu nə idi? Nə idi ifa edəcəm bu yaxşıdır. Bu balaban. Balaban, hə, onu tanıdım. Bu bizimdir. Hə, bu tütək. Bu tütəkdir. Bunu da ifa edəyəm. Hə, bu da zurnadır. Dəq zurnadır bu? Aha, zurna. Bu saksafon hansıdır? Belə olur elə. Belə. Hə. Ondan. Yaxşı, onu dəqiqləşdirim. Yenə dəqiqləşdirim əlanı görən odur yoxsa yox. Təzə almısınız bunu? Gəl. Bayram, pul xərcləmişik buna. Göndərəyəm bayram. Hı. Bir də müştəri gəlir sonra danışarız. Salam əleyk. Bayram müəllim bizim sənətkarımızdır. İndi rağla deyirsən yoxsa? Ha, yox. Gəl, gəl. İndi elə bir ifa eləyəcək ki, elə bir şou göstərəcək. Ondan sonra sən deyəsən ki, nə qədər toyumuz var, hamısını gərək Bayram müəllim başının dəstəsi ilə çalar. Bu da. İndi buyursun ifa eləsin. Gözəbizdə qulaq. Müxtəlif halətlərdə mənə şeydən təntitməyin. Desən yadıcar, başa. Dizimizi qoymalıq, dizimizi qoymalıq. Get, hazırlıq müəllim. Necədir? Ben sen ne dizin atmışsın yere? Buraya ver, buraya ver. Otur burada. Ha? Ha, Bayram demedin, dizinizi onu ifa edeyim. Şey sözü ya. Necədir? Performans necədir? Kuruculuk necədir? Koşun lan yarışıda bunlar dizin onu ifa edeyim. Ne performansa bakın. Ne diyorsunuz? Şoy, ne şoy? Ha, nedir? Şoy. Bilsin, şov yani. Bilin o başka şey başa düşer abi de. Yok. Yani bunun şovcusu, şov da. İngiliz dilinden mesela Çehel Beren yazılı ama çıldırındı. Bunu da öyle çıkıyor. Beli. Ne diyorsun Melih? Toy danışanı. Eyvallah. Beli. Hele deyil Nazi, hele deyil. Noruz, mən başa düşə bilmirəm. Atamın bu evə gəlməyində pis nə var ki? Gəlib ruhu çıxartsın da. Hə, başa düş deyə ruhu çıxartsın. Hə? Bu evdə bir kişi yoxdur yəni. Bu evin böyüyü mənəm yoxsa Hidayət deyil. Hə, məsəl üçün. Elə bizim də bu evdə bir söz demək haqqımız var da. Hə? Gözü tok vurmuş balığın gözləri ki, bərətməyə mənə. Söz danışırıq burada. Dur bu dəqiqə. Zəng elə Tuva deyən ki, onun bura gəlməyə ehtiyac yoxdur. Bu evin böyüyü var. Bu evin böyüyü atamdır yoxsa mənə? Atam. Nə atam salmışsan? Qutarda da Hidayət də bir yerə qədər də. Ay Bayram, Dilihana. Klarnet çabın Dilihana. Mənim, nə deyirsiniz? Xoşunuzə gəldi. Əla, əla. Əbüqar Hündüşqan gətir. Nə gətir? Nə deyir? Hündüşqan. Hündüşqanı? Bayram, sözü biz danışdıq. Hə?
Deməli 4 dənə hündüşkaya toyu əvvəldən axıra kimi aparırsan. Əvvəlcədən birini beh verəcəm sənə. Hə. 3 dənəsini də toydan sonra. Hündüşkaya? Ha da. Ha. Şey, danışdıq da biz hündüşkaya. Hə, üzr istəyirəm. Bir dənə alardan prodüserinə bərgə bərgə. Hə, bir dəyib başdı. Bir dənə bir söhbət eləyək. Siz bir dənə bir şey deyin, mən görürəm. Hala. Ne hündüşkaya? Ben hündüşkaya töve gedirəm zaman ki. Ben hündüşkaya alak sana, gəram zaman ki. Ay, şükürlü eləyirsən. Ay, şükürlü eləyirəm zaman ki. Ay, yeyin kapağı hündüşkaya bilirsən neçə olur? Neçə olur? Bir qoyun qiymət. Haa! Əş, sən qarışmayın bu şeyi, bu mənnitdir, ha? Plak hesabıdır, filandır, behdir, zaten bu mənnitdir. Duruna zəng eləmişdi, deyir Nazlının atası gəlib, axşam evə tez gəlsin. Ah, görün, yumurtasınlar, hündüşkanın yumurtasını versin. Ay, çox alıma girməyin. Ha, dedin, yumurtasını versin, çox hündüşkanın. Yumurta məsələsini də həll eləyək de. Yumurta elə içindədir, özündədir. İçində var? Bir diridir, biridir, ha. İşte dişi hündüşkalardır. Dişidir, so, gəli hündüşkayı yiyib görə ip elədi. So, sən deyirsən ki, bu evin böyüyü mənəm, yoxsa Hidayət? Mən sizdən çox üzr istəyirəm, Hidayət mənim. Beləsə, narahat deyil ki. Mən demişəm, sözümün də üstündə dururam. Sizin qədər kişiliyimiz olmasa da, amma bizim də sözün bir ağırlığı var da, məsələcə, düz deyil. Müzakirə qoyuldu ki. Bax, şeydir, bu evin böyük kimdir? Mənəm yoxsa, yəni sizsiz. Mən dedim, ha, bayaqdan ona səvələşmişəm ki, bu məsələ deyil axı müzakirələyə, bu ispat olunmuş bir şeydir. Siz özünüz deməmsiniz ki, bu evin böyük sizsiz. Və sonumuşdur, tamam da, cürüm ciddiyyatıyla. Yaxşı çıxdın sözün altından. Çox sağ olun. Yaxşı. Deyin görün mənə, ruh bu evə haçan gəlir, haçan gedir. Deməli... Axşam düşən kimi, pijamalarımızı giyinəndə, gedirik kravatda yatmağa, ruh gəlir. Hə, dur, gəl, axşamlar, əsas axşamlardır. Yaxşı, siz arvatlı zatlı, keçin Cavanşir olan otağa. O ruhdur, cindir, bilmirəm nədir? Mən bilirəm ondan hansı dildə danışarım. Qliyabanıdır, yəhədir. Dur, gedir, gedir, gedir. Gəl, Nazır. Hidayət mənim, üzrün kişilər qalsın da burada, düz dönün. Ayət, ayət. İki söz danışır bəyatın. Demir, arvatlı zatlı keçin. Arvatlar getdi, zatlı da bizi deyir də. Hidayət mənim, özür istəyirəm. Yəni, üstümüzdə xırdağız varsa, mən sizi biraz yüngülvarı feyziyə belə bilərəm. Mənim üstümdə xırda olmur. Məndə ancaq yüzlü idi. Get. Çox sağ ol. Çox nurlu adamsız Hidayət mənim. Hadi Cavanşir, hadi Cavanşir. Bir dəqiqə. Bəlkə görüm, gəl işə görüm. Sən bu toyun beyni ona aparırsan Cavanşir. Hüzdüşka toyun beyi deyil. Aha da? Ha, udqın bir, çoğalmaz ağzı. Yox, deyirəm, bu Hidayət müəllim ki var. Var, ha, nə olsun? O belə hündüşka kebabını xoşlayandı. Hündüşka kebabını xoşlamayan var, aha. Deyirəm, bu ruh məsələsini həll eləyəndən sonra o ki, qonaqlıq verəcək, ha. Onunla qonaqlığa qorxuram bu hündüşkanın başında çatdı, ha. Ona görə də bunu aparıram, yaxşı bir etibarı yerdə saxlayam. Sən bir dəqiqdən, sən bir dəqiqdən, mən biləm sənə etibarı yerinə. Bu toyun beyində haramçılıq qatma. Haa. Sabah da yadıcaq gəlsin ki, onunla amayalım adam girib evə, hündüşka kebab yiyib, əlində də o hündüşkanın sümüyü gəlsin, bana sübüt kimi. Mən biləm. İkiniz də kesin içəri, sən də hündüşkada. Kesin, kesin. Bu böyüktür, sən böyüksən. Mən böyüyüm, ha, bu xırda. Yox, sən onu qabaqda gel, bu arxada da, bu arasa. Kesin, gəl. Thank you.
Qaçma. Daya. Gəl bura. Al bu pulu. De görüm kimsən? Kimlərdənsən? Nə ehtiyac var, hidayət ver. Səsimi düzəlt. Baş üstə. Qaçma skabı. O da baş üstə. Nazlı, gəlin bura. Gəlin tanıyın, görün kimdir bu. Danış görüm. Haymut, danış görüm. Səni kim göndərib bura? Bu danışmağa deyil də var. Sən sənə bizə bu zülmü verən, hə? Mənim onu dilini kəsmək lazımdır. Məsəl yox, dilin ciddiyyətlə. Sən dilini kəsmək lazımdır. Bunun başına bir torba kəsib aparıb siyəzəndə dəmir yolunun altında azdıracam səni. Ya. Sən bir deyən görüm. Mən olan yerdə sən haçandan qərar verirsən? Gələmətdən qərar. Hala bunu da. Danış görüm, səni kim göndərib bura? Danış da danış, Demir müəllim danış, danış da. Danış. Alo. Şərəf misə? Dünən nə derdin? Derdin ürəyim nə istəyir? Hündüşkə cavabı, hə? Sən bax gör, yadigar yatıb. Hə, dəymə, qoy yatsın. Hə, gəlirik mən də hündüşkədə. Deyirəm, nə qədər bayram başı qarışıqdır, biz çerez batval aradan çıxaq, getdik. Hə? Danış da, danış da, danış, danış, niyə danışmırsan? Sən qaç söz eləmə, qoy danışsın da, qaç söz eləmə, qoy danışsın. Nə qaç söz eləyəcəm, əmrəm? Hidayət mənim, sizin yeznəniz Novruz, mənə hər gecə 50 manat pul verirdi ki, mən gəlim sizin qızınız Nazlını qoxuzum. Sağ ol, sağ ol. Əvəzində də siz, bax bu uşaqları məcbur olub köçürdəsiz milyonerlər məhəlləsindəki 4 mərtəbəli villanıza. Ayıb olsa lan sənin üçün, ayıb olsa sənin üçün. Biz nələr çəkdiyə, nə çədə mən şəkərəm. Mən şəkərəm, mən şəkərəm. Bu gəlir ürəyəm, bu hərəkət qəsirin ürəyəm, hə? Bu gəlir ürəyəm, bu hərəkət qəsirin ürəyəm, hə? Gəldiniz, gəl, mənim qardaşım var bayram, gəldiniz, hə? Villa verim, villa verim sən. Gələn, gəlir, gəlir. Arvadı qorxulub sənin. Mən o villanı sənə vermək istəyirdim, sənə. Sən ki belə elədin, o villanı yuxunda görərsən. Nazlı yola sal məni. Doğruz da, bağışda da belə oldu. Bağışlayacağım, niyə bağışda? Dəqiqə, bəqiqə. Hə, yəkək sənə söz danışdıq, arabızdan. Hamısını açdın, tökdün. Pul yoxdur, pul yoxdur. Deyən, sən bir gün pulu verin. Hə, iki adam sənə kişi kimi söz verdi, ya. Beş dəfə mənə kişi kimi söz verdi, ya. Mən sənə pulumu sənə bax verəcəkdim, o milyonerlər məhəlləsindəki villa var, ha. Mən ora köçəndə sənə verəcəkdim o bir patkanı. İndi bax buranı, nə bax görsün. Gələ, gələ bunu. Saqqa sən, çıxır dözülə, çıxır dözülə. Demək. Onlar da çıxa dəyəqindən, pul vermişəm onlara bən. Çıxa ver bura. Tez, bunu da çıxart. Tez elə, tez çıxart, çıxart tez elə. Gedirik, ay çıxart evirə. Ay, ay, Cəbər, yox, sən mi uşaqdır, sən mi uşaq olmuşsan? Ha? Ha, gittin ha, ha! Gəl! Ha! Ha, bu şeylədir. Bax, budur. Sən sən dəyək. Ədə qulaq qulaq oxşuyam. Allah mələ rəhmət eləsin. Mən fiziya belə bilərəm sizi. Şəsən bunu deyək. Var orada.
xınalısın. Bereket, Halal Nimet'in baş sponsorluğuyla Kardeşler serialına baktınız.